Qıta qotu kökü güclü iltihab, mikrob və virus əleyhinə xüsusiyyətlərə malikdir. Lakin son araşdırma onun digər faydalı xüsusiyyətini də aşkar edib. ABŞ alimləri aşkar ediblər ki, qıta qotu orqanizmdə sərbəst radikallarla mübarizə aparır və bununla da insanı xərçəngdən qoruyur. Dəstək üçün videonu bəyənməyi və ən əsası da kanalımıza abunə olmağı unutmayın. Məlumat və məsləhətlərdən geri qalmamaq üçün abunə olduqdan sonra zınqrov elementinə klikləyərək bildirməri aktiv edə və yeni videolarımızda xəbərdar ola bilərsiniz. Digər tərəfdən qıtı qotu kökü glikozinat maddələri ilə zəngin olduğundan qara ciyərin detoksikasiya funksiyasını gücləndirir ki, qara ciyər konserogen kimyəvi maddələri daha yaxşı zərərsizləşdirir. Həmçinin glikozinatlar xərçəng hücrələrinin yayılmasını prosesini dayandırır. Həkimimsen.az bildirir ki, mütəxəssislər hər gün bir çay qaşığı sürtkədən keçirilmiş təzə qıtı qotu kökünü qəbul etməyə tövsiyə olunur. Təzə və ya sos şəklində olan qıtı qotunu ət yeməklərinə, salatlara əlavə etmək məsləhət görülür.